Demek tələbələrin mənə əsasən ünvanladığı ən vacib suallardan biri nədir? Məni biz niyə istər desktopumuzda, yəni stol üstü kompüterlərimizdə, istər laptoplarımızda, notebooklarımızda nə üçün power düyməsindən basıb söndürürük? Bunun səbəbi nədir? Biz power düyməsindən basıb yandırdıqda bizim sərt diskimizin, baxın bu oxuyucu başlıqları var. Həmin oxuyucu başlıqlar normalda bu hissədə olur. Və biz kompüteri yandırdıqda həmin oxuyucu başlıqlar buradan qalxır və gedir diskin üzərində. Bizim bu sərt diskimiz, burada da qeyd eləmişəm ki, baxın, alüminium lövhələrdən ibarətdir. Baxın, alüminium lövhələr 1, 2, 3, 4, 5, 6, 7, 8, çox vaxt 8 dənə olur. Və həmin alüminium lövhələrin hər birinin üzərində öz oxuma yazma başlığı var. Onun vasitəsilə kompüter işləyir. Onun vasitəsilə hər hansı bir şəklə baxırıq, hər hansı bir videoya baxırıq və s. Biz həmin o kompüteri işə saldıqda bu oxuma yazma başlığı gəlir o diskin üzərinə və bu zaman disklə oxuma yazma başlığının ucunda iynə var. O iynə arasında elektrik enerjisi bir hava boşluğu yaradır və artıq həmin iynə diskə toxunmadan onu rahatlıqla oxuya bilir. Və siz kompüteri power düyməsindən basıb söndürdükdə kompüter artıq reski sönür, yəni həmin anda sönür və bundan kompüterin xəbəri olmadığı üçün nə proses olur ki, mənə bu ziyan vurur kompüterimə? O proses bu olur ki, sən elektrik enerjisini qəfil kəsdiyin üçün buradakı hava boşluğu var, iynə ilə o diskin arasındakı onu oxumağa kömək edir. Demişdim, o iynə diskin üzərində dəymədən onu oxuyur. Ancaq mən qəfil elektrik enerjisini kəsdiyim üçün elektrik enerjisi kəsilən kimi buradakı oxuma yazma başlığının iynəsi düşür diskin üzərinə və sənin diskin fırlandığı müddətcə də onu cızır. Və bu da sənin hard diskinin keyfiyyətini öldürür. Müəyyən müddətdən sonra siz hər hansısa bir proqramista və yaxud da kompüter ustasına yaxınlaşsanız, o sizə məlumat verəcək ki, sizin hard diskinizin müəyyən bir bölümü artıq işləmir. Bunun üçün nə etmək lazımdır? Bunun üçün biz çıxmaq istəyiriksə əgər, Alt F4 düyməsini vurmalıyıq desktopumuzda və burada da Enter-i vurub, OK düyməsini vurub, kompüterimizi söndürə bilərik. Bu cümləyi vacib biliklərimizdən bilərik.